Bismillahirrahmanirrahim. Salamu alaykum hörmətli kürəmlər. Həftəlik mühim xəbərlər proqramımıza izləyicilərin qarnışınız. Mən Abdullah Yalqın. Qadirli kürəmlərimiz, bu gün 2023-cü ilin 3-cü sentabr iyixənbə. Hər iyixənbə günə atdığında bir həftə cərayanında buлып ötən məlumatımız Şərq Türkiyəstanğa əlaqədar olsun və ya ki dünya künt tərifdəki ən mühim xəbərləri qısqa analiz qan şəkildə huzurunuq sunub gəliyatamız. Qən ondaqda bu həftədəki ən mühim xəbərlərimizdən mövzularğa göz yürütdüb ödəyəli. si tuyuqsiz urimchiga berib irqiy qirg'inchilik siyosatini qayta takidladi qizil ajdiha vahimasi dunyodagi nupuzlug taratqularning bosh temasiga aylandi xitoy yangi e'lon qilgan atalmish o'lchamli xarita kuchlik norozilik qo'zg'adi xo'sh yana bir xabarimiz facebook xitoyning kan ko'lamlik saxti tashviqot harakatini betkit qildi İngiltərə təşkilatlar vəziri Xitay ziyarətində Uyğur məsələsini tilgə aldı. Şundaqla İngiltərə parlamenti Tayvanga müstəqil dövlət dep elan etmə barədə. Amerika Xitayını qəzəbləndirib Tayvanga hərbi silahları yütkəşnə təsdiqlədi. Və BDT-nin Şərq Türkistan dövləti elan qılınğanlığının 1 illik günüdə xalqara cəmiyyət tənqidlandı. Шындықлы Индонезияда алдамшылы қылған 100-ге еқін Қытай қолғы елінде. Маузулық қабарларымыз ғызуруң ады болды. Ондақта білінші ә, қабардың башлап ә, көріп өтейді. Ши Джинбан тұйықсыз беріп, үрқи қырғанчылық сиястыны қайты тәкіледі. Қадырлы көрілмәлеріміз, бүтін вәтініміздікі әң әшәдді вәкші жинайетінің баш ә... yol yürüyük bəg baş cinayetçilerim de oğam yılladın bu halkımız, milyonlarca halkımız cezalar gire nurgun kız ayarlarımızın dəfsendi kılınışı, bir kare perizentlerimizden e, kancılık, azablan tatı otkallıkını biz Bu varlık cinayetlerinin baş cinayetçisi. E, kesek altın devletlerinin 15. kıtımlık başlıkları uçuruşçudan kayıtıp Türs siz 26 iyun ağust ürümçüyə eee verib bu yə deyinə özüninki e, barlıq hazırkı iş icra qılıb atdığı cinayətlərini davamlaştırır davamlaştırdığının təəkkid edəndə bu yerdə. Eee bu yığında ürümçüdə içilən yığında Yuğurabnümraylıq hökumət və istehsalçı quruluş televiziyasının xidmət dokumantını oxunub çıxan və Şərq Türkistanın Xitay üçün nisbətən mühim stratejiik önününü qayıtı təsdiqləb irqi qırğınçılıq siyasətinin texmo güclədilib icra qılındığınınlığına işarət qılıb atılmış, yəni şu numisizlər çə hər daim bizim könlümüzdə eləşdirib kəlibatqan arqanda ağlıqan insanın köğününü eleştirdiğin şekilde, yani şu sepset ile atılmış Şincan'ın medeniyet arkalık uzuklandırış. Dünyadaki en medeniyetsiz e, mahlukla medeniyet arkalık uzuklandırılmış. Cunha milleti ortak gövdesi inanı müstehkemleş, mükümdüklerini küçüğe yetiş. Bütün ta Xi Jinping'in tutaylı, Xi Jinping'in başlayıp, ki, en yezinin yedin ki, yezinin bir bulun ki, komünistlerinin eng kichik küç kuchbilandilargacha hammasini mish qildim mush sabsatini sotdi o'xshash chiqayotgan so'zlar bu sabsatlar insonni nafratlantirdgan ya'ni xalqimiz yillardan byon ish qildia bu safsatlarga ge, ko' katta xilma xil safsatlarga bu shundaq e, safsatlarni yani o'xshash e, bu safsatlarni sotdi bu yiinda muqimliqni kuchaytirsh terrorlik va bo'lgunchilik qarishtirishni kuchaytirish islom dinini e, xitoychalashtirish qonunsiz dini faoliyatlarni tuzash degandek hey bechora xalqim degiskuldi insonni qaysi diniy faoliyatni qoldirudingki kaldır, san qonunsiz diniy faoliyatni cheklayman deb bu sapsatin sitatsiya bu darajada numussiz bir jinoyat shayklardan iborat maxluqlar bolamia mushuni j sldiirqi qirg'inchilik jinoyatini yoshirish uchun nimdeydishu soxtiki davomni kuchaytgan xitoylarni barliq tashviqotlarini hammasi saxta ya yani. təşviqatı küçətdimiz deyət idi. Bu təşviqatın hamısı saxta təşviqat. Bunu küçəyətmək şəraitli göstərilib, atılmış ijobi təşviqatı küçəydiş, qara tını qaldı türklük saxta ictimai fikir, səlbi ictimai fikir, ziyalı səslərə rəddiya veriş kerak o deməkdir. Yani. Əmidədə Xitay deyət qan saxta ictimai fikirlərin hamısı həqiqi xəbərlər, Xitayğı boğan narazılıqlar, bunların hamısı bu cinayət şəkillərinə görə saxtadır. bu jamoat fikrini darhol raddiya birib yo'q qitish kerak xitoya nisbatan e, buni e, tizginlash kerak buni chin tutish kerak deb hammamizga ma'lum shi ikki ming o'n to'rtinchi yili sharq turkistonni ziyorat qilgan vaqtida bu ziyoratdan kishi yillam sharq turkistonda qirg'onchilik e, bu kan ko'lamda e, tutqun qilish jazo logara qamash jazo lagerni kan ko'lamda selinishi bu boshlanganihamimizga ma'lum oradan sakkiz yil o'tib h yigirma 7. yettinchi oyda yana tuyuqsiz o'limchini ziyorat qilandi o'z vaqtida va ilqiy qirg'inchilik siyosatiniki o'z vaqtida kal boshlagan bu siyosatlarniki unumlik yurgizilayotganligini ko'rib tehini kuchaytish kerakligini il qilgan bu ziyoriti xalqaro jamiyatning diqqitini qo'zg'an bir masala bo'ldi albatta xo'sh бір bir xabarimizga kelsak qizil ajdiha vahimasi dunyodagi nufuzluq taratularning bosh temasig'a aylandi albatta xitay bulishu iqtisodiy masallada xitаynың nuр'un chatal шkat xitoyning iidi kimu nurg'un maslla xitoy virusi maildagi iqtisodiy kirislar shirkatlarni bu yig'ilib kelib xitoyni iqtisodiy jihatdan xilma xil mayli xitoyni zavodlari bo'lsin poychak xitoynin barliq davlat tarafidan xitoy rejimi tarafidan ilinyotgan tadbirlarga qaramasdan bu iqtisodshunoslar

to'rt butun o'ndan olti prsent o'rniga to'rt butun o'ndan to'rt prsent bu mo'ljallash bilan birga ikki ming yigirma to'rtinchi yildiki esh mo'ljarini xitoy rejimi biz besh prersentlik ilgarlaymiz degan bu nishondan yera qoldi to'rt yarim sen bi ilgari surgan xitoydan kapital vazirni safarbar qilish qadamlari muchaklik unuimga ega bo'lib yaxshi yax, bir ta'sir x ikkinchi bu yilqi xitoy iqtisodini bu yil ikkinchi faslda harakatlandirgich kuchini yo'qotqanliq dunyodagi ikkinchi chong iqtisodiy deb qarlyotgan xitoy duch kelayotgan xirislar albatta yer sharining iqtisodiy shig'imi besim elib knv qizil ajdiha vahimasi dunyodagi olding qatordagi taratulardin bosh temisga aylanan

qayti yuzlundi deb mavzular bilan burg'un xabarlar e'lon qilingan o'z vaqtida 8 oy burun va omirnig olding qatordagi aqlamiryn iki ming o'ttizinchi yili dunyo iqtisodinin yangi xo'jayiniga aylandiali ham ilgari surgand ammo bularni hech qaysisi bo'lmadi deb bu

degan mavzu bilan bosh ma, e, mavzulik bosh maqolasi bilan qattiq tanqid qilgan angliya a shu jurnal, jurnal yar shari tovar bozordagi vahimni xulosla xitoy dunyodagi niftning bashdin birini pishiqlangan mis nikel va sinikning yerimini tumir rodisini bashni uch qismini iste'mol qilgan davlat bu bu ammo lekin buning qiliayotgan xitoy rejimi qilayotgan qayti qayta sodir qilayotgan xatoliklar Xitay komünist rejiminin əmdə qısqı müddətlik tərəqiyyatqa qızıq məyvat qalıqı Xi Jinpingin Xitayının Amerika bilən ixtisadi və hərbi cəhəti davamlıq toqunu şişidi bölüşü gərəklikə şindi qallıqını ilgiri sürgənəmdir. Növətdə, əlvətdə bu məsillə, krizislə gündün-gündün qalıqı, hətta yuqurdu mən digilimdək, bu pəqət hər xil sənaye tələbkiləməz payçaq bazarıda mı nürgün çətinliklərini arxa arxadan çıxıb getiyət qalığı bu həftədəki gündəlik xəbərimizi təfsili halda təqiq bir ay içində 11 milyard dollarlıq payçaqın çətinlikləsə sitib Xitaydan çıxıb getdiklərini arxa arxadan çıxıb atdığı Xitay rejimi bolsa bu payçaq bazarına nəzarət qilish üçün çətinliklərinin məbləğini özüə tətiş üçün tirəççilik görürsə atdığı faydası yeterlik halda bumayat qalığı həm bildirilgan xo'sh xitoy yangi e'lon qilgan atalmish o'lchamli xaridi kuchlik norozilik qo'zg'adi qadrli ko'rrmanlarimiz bu albatta boaiki xitoyning beshamlikini ifodalaydigan ko'kamiligini ifodalaydigan eng muhim xabarlarning biri bu har doim numussizlikda uchug'i chiqqan bir rejim ekanligini bildiradigan bir isbotlab beradigan xabar albatta rayoni butun davlatlar buunga qarshi s norozilikini bildirdi xitoy rejimi yangi nusxadagi atalmish o'lchamlik xarita shu ismiga qarayli o'lchamlik xaritani e'lon qilib talash tartishliq atrofdagi davlatlar bilan bo'lgan talash tartishlik rayonlarni o'z territoriyasiga kirgizib olgan yigirma 28 avgust jejniki ming yigirma uchinchi yilli o'lchas sezish qonun tashviqoti kuni va davlat territoriyasifaoliyat o'tkazib i yigirma ushin yilliq nusxadiki yangi nusxadaki bu o'lchamli xarita deb atalmish xitoy o'zicha e'lon qilib olgan xaridlar qarab boadi bu xaritada e'lon qilib bundan keyini butun axborot tashviqotlarda kitob jurnal gazit hammayada mushu xaridani ishiltsa bo'ladi ekin degan shaklda xitoy buni o'tirib qo'ydi Məzkur atılmaz ölkəmin xəritəsində Tayvan, Cənubi Dəniz təqa məralarını özü yalğanda sir Tibet və Hindistan çigrasıdakı Arunacham Aksa üçün qara bucaqdır. Bunun hamısı Arunachal rayonu və Şərq Türkistan, Kəşmir, Tibet çigrasıdakı Aksa üçün rayonumu Xitay əritoriyasına kirgizlığan. Bu xəritəyə qarayın. Bu dərəcədə uşuqyan. Bu səbəbdən əlbəttə Hindistan bu dərhal raddiyə qaytğan dövlətlərnin içindəki nturan davlatlarnin biri tashqi ishlar ministri darhol radiaqay turib subrahmanyam asankar buhaqda qattiq norozilikni bildirib boshqa davlatlarnin zimini o'z xaritisiga kirgizb elish xitoyni kondkanligini ammo

Yani bir xabarimizga kelsak facebook xitoynin kang ko'lamlik saxti tashviqot harakatini bithit qildi <coughs> facebook ya'ni yaxshi bir qadam deb qaraymiz albatta qarag'anda facebookni xo'jayinniki xitoy ayolimi bu qadimgi chunki sharq turkiston masllariga yillar oldin buyn biz yilla oldin buyon biz tashviqot soasida bo'lganligimiz uchun nurg'um masillarni youtubeni cheklamagan masalalarni davomli e, facebookda bir shaklda shakllanib qoldigan ko'p uchratdik hamda lekin bu yaxshi bir qadam deb qaraldi albatta e, bu xitoyningki soxta tashviqot faoliyatlariga berilgan facebook tarafidan berilgan eng cho'ng zarbi deyishga bo'ldi e, facebookni bosh shirkati meta e, necha minglan facebook hisobini bekor qilib mazkur hisoblarni xitoy rejiminin sharq turkistondagi jinoyatlarni yoshirish g'arb allarini tanqid qilish uchun pilalli harakat qilganligini ashkorlagan amirka ovozi berildi bu xabar yigirma to'qqizinchi avgust yetti ming yetti yuzdan ortiq facebook hisabi o'n besh instagram hisabini taqib yotganligi buni shirkat tarixidagi an chong tozalash iskanligini e'lon qilgan Xoş, Meta şirkətinin tərtib etdiyi əlaqədir dökulatında e, göstərildiyəcək, xitay təşviqatı üçün xidmət qılğan əxlaqi hesab və saxti hesablar Facebook, Instagram, Twitter, TikTok qətirli 50 neçə torus psiv və münbarlardan aktiv hərəkət qılğan. Meta şirkətinin əmaldarı bunun dünyadakı ən zür, e, dünyadakı ən zür kütləmlik məxbi təsir güclərində ikənligini bildirdi. biz albatta sharq turkistonlik bilan va nurg'un xalqarolik nufuzlik tokilotlarda bu bui e'lon qilindi xitoyninki o'z xalqiga bu yuqurdiki tiktokdan boshqasini desak yuqurdiki butun ijtimoiy i xitoy o'z xalqiga shiltishn ruxsat qilmaydigan numussiz xitoy rejimi o'zini choparmanlarini hilarni turkumlab ishqilsab turib o'zining tashviqotini dunyo sahnasida illərdən buyan qalıbotdu andı. Bilgənlər bunu aldını elə otdu. Bu məa albetdə zor bir qadam deyə qarış qıldı. Xitayın məzkur məxfi hərəkətindən səxti hesablar Xitayın və Xitayın Şərq Türkiyəndəki siyasətlərini məqtid digən məzmurları, şunaqla Qərb ölkələrindəki Xitayına tənqid diləyən siyasətçi, jurnalist və akademiklərni tənqid edən məzmurları köpdə qatdı. Onların əsaslıq nişanı bolsa Amerika, Avstraliya, İngiltərə, Yaponiya, Tayvan və başqa dövlətlərdəki Xitayçı sözlədiyi omməşik. Meta şirknə bildirsə məskur hesablar Xitayın oqşumadığı yerlərdə başqurulduğan olub, hərəkətlər nəhayət məxfi iskan. Gərçi ular çətəldikə hər kəsi törəsiz bulurda, aktiv hərəkət keçilğan bolsun kütgəndək nəticəyə irəişəlmədi. Bu yerdə gərçi yuqurudakı dövlətlərinki Xitaylıq söydətdiğan ammikan onların baş nişanı təbiiyyətil qənnəbdi, amma hamımızgə məlum ki, ə, bu dövlətlərdə məşu iqtisadi vasitələrinə qullunub durub, shu dövlətlikin nurgon xalqları da məşdövlətin tilidə qayısdödə təsirlüsü qaysi tilda so'zlasin shu davlatning tilda xitoyningki o'ziniki tashviqotini jalliq shaklda o'zini chiroyli ko'rsatish <laughs> uchun sax tashviqot qilayotganligini <laughs> unutmasligimiz kerak heli ham qiliyotdi xitay qarab bodigan bo'lsa xitoyni chaparmanlarniki to'xtamasdan kechku kunduz harakat qilayotganligi aniq chiqib turdi bu sahnalarda xitoy tashqi ishlar ministerligi <laughs> bo'lsa bu yerda

bir damni ichida o'zi bechoralar kelib asli biz saxta uhurlarni hujumiga uchrayotgan bez facebook buyda m qo'sh o'lcham qo'llanishdan yiroq turib saqlanib xitoyga qarshi uurlarni tozalash kerak asli facebookdan deydi bu darajada nomussizda xoş. angliya tashqi ishlar vaziri xitoy ziyoratida uyg'ur masalasini tilg'olan Ə İngiltərə Təşqişatlar Naziri Keymiz Kileverli 30 iyun Avqust Xitay ziyarətini başlapdı. Ə 5 ildir bu yan İngiltərədən Xitayna ziyarət edən İngiltərə Təşqişatlar Naziri budur hesablandıqan James Kileverli. Ə James Kileverli beycəmlə ittibara gəldikdən Xitay rejimi müavin rəisi Xan Cama Təşqişatlar Ministri Vanghi ilə Körüşən və hər iki görüşdə verilmiş xəbərdə Fransiya xalqara radiosunun xəbərdə bu iki görüşün hər iki tərəfindən insanaqtırılma məsələsini tilığa alğanlığı tilığa eləndi. Ceymis Kleyberdə dünyadakı ikinci ən iqtisadi gücü olan Xitayın yalğız qaldığı, Xitayın yalğız qaldırılışının xətalıqını tilığa elib, İngilterənin Xitayla bağlılığı olması gerektiğini tilığaldı. angliya tarafnan bildirishicha jeymes keleveri ziyorat jarayonida tayvan bog'izining tinchligi va muqumligini xalqaro jamiyat e, uchuno'ir qo'yib qo'yish bilan birga xitayni angliya parlamenti a'zolara yurgizgan jazoni bekor qilishga chaqirgan u yana angliyaning sharq turkistondagi uyg'urlarning e, kang ko'lamli tutqun qilinishi bo'lgan andisini ham isboigan ko'rishdi xitoy tashqi ishlar ministrligini Wang van Bin Bin, e, bu muxbirlarni kutib elish yig'inda müxbirlərin bu vaxtiki sualığı düşkərgə vaxtında Xitay yəni yoy gab apırib, yəni şu Udul Javop birliyi-dən qaçıb bu İngiliya təşkilatlaması yerilə bilən biznin əmaldadlarımız, Xitay əmaldadlarımız iki tərəf münasibətli xalqaralıq məsələ haqqı söhbətləşdi u bu də yumlaq şəkildə cavab verməyi ketirishdi. Və Hongkonq, Şərq Türkistan, Tibet məsələlərinin Xitayın içki işi iş hesab edilədiyini bunun arlaşıxması lazımlığı həqiqətə cəris aldıyam. Hər daim qədik. Hoş, Angliya Parlamenti Tayvan'ın müstakil bir. Del bu ziyaret, bu ziyaret ziyaretin ki James Kilevirli'nin ziyaretinin haripsi de Angliya Parlamenti'nin tilgı elinden bir e, karar demdik, en iklim cevap demdik. E, bu mu elbette, Hıhtay'a birildiğin intayın uçurla tolgan bunun içi işte Angliya e, bu ziyaretinin haripsi lan. rəsmi bir hujjati təyvanı tunçu qədim müstəqil dövlət eləyiqləmirdi. Teyvan busa rəhmət etdi. Xitay əlbəttə bunun qarşı hər daim qədək çıxış edib narazılıq bildirdi. İngiltərə parlamenti Xitay ilə münasibətə təsir etdirdiyin kəskin bir addım basan olub. Teyvan İngiltərə Teyvan Palatasının Təşqiqatlar Komitəsi tərəfindən qəbulatı tunçu qədim müstəqil dövlət eləyiqlənən. doklatida tayvan hozir xitoy jumhuriti nomida bir mustaqil davlat shu so'zlar ng muhim uhim yeri xabarniki doklat enian so'zlar bu ya'ni xitoy jumhuriyiti nomida bir mustaqil davlat tayvan doimli nupusga ega iniqlim berilgan bir rayon va boshqa davlatlar bilan munosabat qurish iqtidorini o'z ichiga olgan holda davlat bo'lish uchun keraklik bo'lgan butun subatlarga ega birdan bir kam yerixalqarli itirap kalın işte olur. Tekim nurgun devletler hal karalık şekilde itirap kalışı gerek. İtirap kalın başka hem mücahitin e, bir devlet nasıl bitiği iğe de putlu gelin ha. Komite reisi Aleki Akerniz, İngiliz Parlamentosu dokülatı tünce getim e, bunda bayanatını oturuğu koyuqallıqın tilgı elip, bu İngiliz'in kımmet karışığı, uygun bulup kalmasını belki dünyadaki müstabit hakimiyetlerine iyilik hukukunun zoravallık ya ki mecburlaş arkalık kolu keltirilmeydi kalıkı dair açık ufçurunu öz için alıdı diyen ibarelerini işletti. Dokulat yine Engile hükümeti tenkıt kılınıp teyveni kollaştı. Tuluk cesaretlik bulanma kalıkı hazır Engile hükümetinin. Engile eğer Hıhtay Komünist Partisi'ni bir aram kılıçtın bek ihtiyat kılıp gitmeyen olsa bilen teyhan hukuku yok. Münasifet ornut attı, ornut kambul diyen şekilde ifade bildirgen. tayvan tashqi ishlar ministerligi bayonotchisi bo'lsa bu vaqtda bayonot e'lon qilib biz angliya parlamentining Tayvanning o'rnini qo'llaganligi va tayvannig xaliqaraliq so'rovlarga qatnashishiga hamdamdi bo'lganligiga minnatdormiz degan Xitoy tashqi ishlar ministerligining bayonotchisi Wang benin bo'lsa dokladki bayonotga qarshi chiqib Xitoy angliya xitay angliya Par parlamentini bir Xitoy prinsipida chin turib tayvan bo'lgunchi kuchlarga xato signal berishni to'xishga chaqirdi degan shaklda qiylib tushib ketgan shu hech u yoqdan bu yoqqa cho'zilmaydigan tushib qolmaydigan bir harfi bu so'zni yana o'xshash jar soldi xo'sh amerika xitoyni g'azablantirib tayvanga harbiy aslihatlarni yo'tkazshni tasdiqladi bu haftadagi muhim xabarlarimiz oqidan tayvan to'g'risida bir qancha xabar chiqib ketgan davomda xitoyni

qifolash kerak bo'lgan narsa ya'ni bu bu yordam turi Tayvan qilinayotgan yordam turi odatda egilik huquqliq va mustaqil davlatlarga qiladigan yordam turinin bir qismi sufatida amerikanin tayvanga harbiy yordamlarni yotkishini tasdiqladi Amerika Təşriqçilər Məclisinin Nazirlikləri Palatasında hərbi səteş toğrusu e, məlumat verən olub məzkur hərbi aslahələrin Birləşmiş Mədəniyyət İqtidarı və Tayvanın özünü qoruduş iqtidarını güclətitmə və Dəniz Okean rayonunun iniq belgilənməsi və Dəniz Okean bixəterlik iqtidarını artırış üçün işlədilədığlarını, işlədilədiyini bildirir. Bu qıtımq yardım türü Amerika tərəfindən 2 milyard dollarlik məbləğinə fəqat 80 milyon dollarlik qismi ikeliyini ikeliyə elan qılınğan olub və bu ahval allaqachon jiddiy ilashib ketgan amerika xitoy tayvan bu uchn arg'amchini tesignali deb izohlandi amerika ko'p yillardan buyon tayvanni chatal aslahat chatal harbiy aslahat etib berish va yordamlar bilan ta'minlab kelayotgan va buni normal akval deb qarab kelayotgan bo'lsa xitoy davomli holatda siznin bu shaklda yordam qilishingamer

Kadirlik görümelerimiz hemimiz ki malum bugündek. 31. Ağust BDT'nin ki sabık e, bu Ali Komissari ahirki vazifesinin ayrılışı bir kancı saat kağı oktu da Şarkı bu dokulatını eylem kağınığa del bir yıl boğan gün. Bu gün de Xalik Ara Keşirim Teşkilatı bir yıl boğan bozumu Mişel Bahçelit'in ki bu dokulatını eylem kılıp ama Xalik Ara Cemiyet e, butun xalqaro jamiyat urg'un davlatlar sharq turkiston maslisiga bu degan mazmunda maslangan e, buyerdagi butun matnimizdagi jinoyatlar tilg'a ilinib shu e, insoniyatga qarshi jinoyat shakllantirgan bo'lishi mumkin degan iboragi urg'unketgan shu vaqtida oshinchilik bo'lsii bu, bu xitoyningke jinoyatini isbotlaydigan eng muhim bir olatbirsidabo'lgan bo'lsu buni surishtirish buning keyniichkirlab buni takshirish xitoyga qarata bir qadam besish masalasida inti assib holatda qolganli ayblandi xalqaro jamiyat dal bir yil bo'lgan kunda bayonotda BDT-nin növətki insan hüquqları komissarı, ali komissar Volker Türk alaq edilinib, onun Şərq Türkistandakı insan hüquqları dəfsəndiciliyin məsuliyyətini sürüşdürməmişliyini aniq təsdiqləməklə tanqidlandı. Xoş, ə, demək ki, 48 bədlik bu dökulatda Nurgun məsələ tilə gəlinən. Bunu hazırgəcə şu dökulatğa əsasən Nurgun dövlətlərinin Nurgun qərarları

bir yerine elip yüzü çaplı demiz koyamdı Hıhtay numusulları. BDT kişilik hukuk adı komisar, komisar eşkansı Amerikatarlı garip ellerinden Hıhtay'ı karıştırıştaki yantayıqı ve kuralıqı aylandı edip Hıhtay bunu elan kılandı, bu elan kılandı Ve e, BDT kişilik hukuk adı komisar eşkansı bilen toxtat şu vakitten başlap. Demek ki e, bu şekilde bir çakırıq oldu bu mu? İnşallah bunun gibi bir ауаз қошылғанлар шықшы мүмкін. Хош, Индонезияда алдамшылық қылған 100-ге жақын Қытай қолға елінді. Хош. Демек, дәвамдық пат-пат бәзді мұшындак Қытайның ішіндегі бұндай алдамшылық э, яшы әлбетте біліміз. Әр күндегідек уя біяды өз халқыны өз алдап отқан әр қыл шекілдегі yolsuzluk buzuqchilik hamma narsa bo'ldi inson aqli kalmaydigan e, narsalar bilan yani, qo'ymichilikya qilayotgan xitoyda nday sanab e, tugatgichsiz jinoyatlar bor xabardi berildi buyrda e, hindonoziyada e, indonoziya e, saqchilari telefon va to'r orqali kchikroq halqian atalmish tirnoqchiniki muhabbat aldamchilik sababidan 88 sakkiz xitoy puxrasini qo'lga bildirdi ko'ryapmiz ana shu rasmlar videolardimi xitoylarniki nimsh qilyotanlini besh ayolni o'z ichiga olgan sakson sakkiz xitoy ekan bu bu batam arilda hindziyani qo'lga olinganligi bildirilgan bu xitoylarniki saqchi bayonotchisi tutqun qilinganlarning telefon va torda muhabbat aldamchilik qilgan bir shaykin a ekanligini bularning ko'pincha nishonlari hissiyot qarmiqiga ilingandan keyin boshqa oldidagi oldidiki mavhum

qqm o'zini vainda bi qilian in maa kelib maani bul va buzuq bir ish uchun ham pul undiriolish ham atalmish muhabbat u aldamchilik dastlabki tekshirishga qaraganda bu jinoyat he yil beshidan boshlab faoliyat qilayotganligi va xitoyda yuzdagan kishini qopqonga asatganligi oshkorlangan bolsamqanchalik pulni qo'yibyotganligi ma'lumoti aniqmas deyilgan naatda tekshirish davom ashayotgan bo'lib bularni hammasini xitoyga surtoqay qilish uchun tayyorlik qilyotganligi hindonoziyada bildirilgan xo'sh demak qadrli ko'rirmanlarmiz bu atda xabarlarimiz bulardan iborat albatta yaxshi taraqqiyotlar ham e, vatinimizningi e, mujodilimiz kurashlarimiz ham e, davom qilyoti

shu ishonch bilan davom qilishimiz kerak kurashlarimizga alloh subhanahu va taolo pot fursatda bu ishg'olchi tajovuzchilardan qutulishga muyassar qilishini tilaymiz robbimizdan alloh umr basatiki habrimizda hafta oxirida haftalik xabariz ko'rishgacha omon bo'l'ayizlar assalomu alaykum va rahmatullohi taala va barakatuh